Beynəlxalq Qızıl Xaç Komitəsi fəaliyyətdə olduğu digər ölkələrdən fərqli olaraq Azərbaycan ərazisində fəaliyyətini beynəlxalq hüququn norma və prinsiplərinə, həmçinin Azərbaycan qanunvericiliyinə uyğun qura bilməyib. Əksinə, daha çox hüquqa zidd davranışları ilə yadda qalıb. Üstəlik, komitə itkin düşmüş azərbaycanlıların taleyələrinə də biganə yanaşıb ki, bu da beynəlxalq hüquqa ziddir. Belə bir məqamda sual yaranır. Azərbaycanda Qızıl Xaç Komitəsinə nə ehtiyac var? Ötən gün Azərbaycanın Qızıl Aypara Cəmiyyəti humanitar yüklərin Qarabağda yaşayan erməni əsilli şəxslərə çatdırılmasına dəstək təşəbbüsü irəli sürdü. Ekspertlər hesab edir ki, Qızıl Aypara Cəmiyyəti bu missiyanı böyük məsuliyyət və obyektivliklə həyata keçirəcək. Qarabağda yaşayan ermənilərə humanitar yüklərin çatdırılması məsələsində Ermənistan və havadarlarının min cür çirkin oyunlarının getdiyi bir vaxtda əslində bu təşəbbüs artıq zərurətə çevrilib. Çünki görünən odur ki, bu məsələdə məsul olan Beynəlxalq Qırmızı Xaç Komitəsi bu işi layiqincə həyata keçirə bilmir. Ekspertlər hesab edir ki, bu halda Azərbaycan Qızıl Aypara Cəmiyyətinin humanitar yüklərin daşınması ilə məşğul olması ən məqbul variant sayılır. Beynəlxalq Qırmızı Xaç Komitəsi 30 il ərzində üzərindən götürdüyü ötəlikləri yerinə yetirməmişdir. İlk növbədə birinci Qarabağ müharibəsi zamanı itkin düşmüş mülki vətəndaşları və hərbiçilərimizin cəsədlərinin tapılaraq geri qaytarılmasında mühüm bir addımlar atmamışdır. Bu humanitar missiyanı yerinə yetirmək əlbəttə ki, həm milli qanunvericiliyin, həm də ki, beynəlxalq digər sənədlərin, ilk növbədə Ceneva Konvensiyası və ona edilmiş əlavə dəyişikliklər, xüsusilə də 1997-ci ildə edilmiş, qəbul edilmiş Sevilla razılaşması, daha sonra 2022-ci ildə edilmiş dəyişikliklərə əsaslanaraq tam uyğundur. Onu da xatırlatmaq yerinə düşər ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi 1990-cı illərdə Ermənistanın işğalı və 1 milyondan artıq qaçqın və məcburi köçkünlə əlaqədar humanitar fəlakətin yaranması ilə bağlı Azərbaycana gəlmişdi. Amma 30 il ərzində Beynəlxalq Qırmızı Xaç Komitəsi itkin düşmüş azərbaycanlıların taleyi ilə bağlı heç bir fəaliyyəti ilə yadda qalmadı. Üstəlik, təşkilat sadəcə erməni mövqeyindən çıxış edərək birtərəfli fəaliyyəti ilə seçilib. Separatçıların törtöküntülərinə daha çox yardım daşımaqla ad çıxarıb. Azərbaycanda iki şəhərdə, Xankəndi və Bakıda Beynəlxalq Qızıl Xaç Komitəsinin ofisləri də fəaliyyət göstərə bilməz. Vahid mərkəzləşdirilmiş bir koordinasiya həyata keçirilməlidir və humanitar əsaslı məsələlərin həllində yardımcı olmalıdır. Biz görürük ki, Beynəlxalq Qırmızı Xaç Komitəsinin fəaliyyəti Qarabağ regionunda qaçaqmalçılıqla məşğul olur. Bunu utanmadan təqzib edirlər. Azərbaycan artıq özü-özünü tam təmin edən ölkədir və Beynəlxalq Qırmızı Xaç Komitəsinin burada fəaliyyətinə ehtiyac yoxdur. 1997-ci il Sevilya razılaşmasına, 2002-ci ildə ona edilmiş müvafiq əlavələrə əsasən Qırmızı Xaç və Qızıl Aypara təşkilatları hər hansı ölkədə təmsil olunursa, həmin ölkələrdə fəaliyyətlərini əlaqələndirilmiş formada həyata keçirməlidirlər. Amma Qırmızı Xaçın Bakı və Xankəndi ofisləri Qızıl Aypara ilə bu əlaqələndirməni həyata keçirmirlər. Belə məqamda ortaya belə bir sual çıxır. Nəyə görə Beynəlxalq Qırmızı Xaç Komitəsinin Xankəndi ofisi Bakıya deyil, birbaşa mərkəzi Cenevra ofisinə tabi olmalı? Logistik fəaliyyət isə Ermənistan ərazisindən həyata keçirilməlidir. Məleyin Qlablı, ATV Xəbər.